Salam əziz 9-dar, hər vaxtınız xeyir olsun. İndi isə sizə riyazi suallarını təqdim edirəm. Biraz yaxınlaşdım, daha ətraflı baxa bilərsiniz deyə. Baxın. Siz baxdınız da mən əlavə məlumat kimi Azərbaycan dilində suallarını da izahlı formada kanala yerləşdirmişəm. Oradan baxa bilərsiniz izahlarına. Videolar bölməsində təbii ki. 10-cu sual, sonra 11-ci sual. Sonra 12-ci sual. 14, 15, deməli belə-belə gedir, 16, 17-ci sual. Videonu bəyəndinizsə, təbii ki, kanala abunə olmağı unutmuruq. Belə uşaqlar, 24, belə uşaqlar. Sağ olun, salamat qalın. İmtihanlar sizə uğurlar arzu edirəm. Sizin imtihanlarınız 9-dan artıq imtihanları bitdi. 11-ə imtihanları yaxınlaşıb, blok imtihanları. Sağ olun uşaqlar, salamat qalın. Digər videolarda kanalda baxa bilərsiniz. Azərbaycan dilində sualların izahlarına. Salamat. Salam əziz 9-dar, hər vaxtınız xeyir olsun. Bugünlər sizlərə 17 iyun tarixində keçirilmiş ingilis dili sualların, buraxılış imtahanının ingilis dili sualların təqdim edirəm. Bəli, Azərbaycan sualların təqdim etdim. İngilis dili sualların. Bundan sonra isə riyazi sualların, yəni ki, alınsa, belə deyək də, sizə təqdim edəcəm. Demək, mətnə düşmüşdü. İngilisindən dinləmə Beethoven idi. Mətn isə Amerika prinsipi haqqında idi. Təbii ki, mətnlərdən biz bu bağlı məlumatımız olmur. Daha da məlumatımız olur, amma sualları təqdim edə bilmirmişdə. Yəni, o alınmır. Çünki sual kitabçasını vermirlər. Bunu bilirsiniz yəqin ki. Çox uzatmadan keçək birinci suala. Deməli, düzgün variantı seçin. Birinci sual belə idi. Sualda zəm var idi. Cümlədə more credit idi cavab. Yəni, burada uşaq demək istəyirmiş, sual müqayisə dərəcəsini soruşurdu məndən. Cümlədə zəm var idi. Zəndə olanda bilirsiniz ki, uşaqlar more olur. More credit idi cavab. Biz hansısa variantdə və yaxud cümlədə bunu veribsə, more credit cavabdır. More bilirsiniz ki, müqayisə dərəcəsini düzəldir. Cavab olacaq orada more credit. Kim more credit vurursa, cavab orada düzdür. Sonra ikinci sual. Bağlayıcını seçin deyir. Yəni, burada contraction soruşur, bağlayıcını soruşur. Demək, oxuyaq. I too hit is a ball. I hurt my ankle. Cavab because idi burada. Tərcümə edəcək onda biz. Burada deyir ki, mən tullandım deyir topa. Mən incittim öz biləyimi incittim deyir. Mən topa tullandığıma görə öz biləyimi incittim. Belə idi. Yəni, bu formada tərcümə olunur. Sonra üstdə Bob came and Clara play piano yesterday olan sual var idi. Siz burada sualların belə də yazılışında səhv ola bilər uşaqlar. Məsələn, piano ilə yazılmır, o ola bilər. Əsas burada belə deyək də sualları təqdim eləməkdir. Deməli, burada and Clara. Bob came and Clara. Burada nə olacaq da? Bob came and Clara. İki şəxsdən söhbət gedir. Yesterday keçmiş zamandadır. Burada ya was olacaq, və were olacaq. Vö nə olur burada cavab? Məsələn, cəmdir. Bob, Kim and Clara. Artıq vö də. Beləcə, xəbər də cəmdə olmalıdır. Onun cavab burada qalacaq B variantı. Sonra dördüncü sual seçək. Komponentları seçdim. Mürəkkəb isimlərdir. Timetable, dinik rumu seçdim. Düz seçdim. Dinik rum və timetable mürəkkəb isimlərdir. Bunlar ikisi cavab ola bilər. Sonra beşdə. This kettle switches off. Deməli, bu... Tərcümə eləşdirib sualı. This kettle switch off. Bu çaydanı deyir, söndürdüm. Switch söndürməkdir. Kettle da çaydandır. Bu çaydanı deyir, söndürdüm. Deməli, burada çaydan bilirsiniz, belə deyək də, cansız olduğuna görə burada him, her işlənməz. It işlənə bilər və yaxud it işlənə bilər. It isdən sonra, it isdən sonra cəm isim gəldiyinə görə, daha çox bu yəlik haldan işlədiyinə görə deməli, daha doğrusu, uşaqlar, xeyr, dübini düzgəldik, deməli, çaydan cansız olduğuna görə himself, herself ola bilməz, it olmalıdır, qalacaq C-nə D arasında. Cümlənin sonunda isə, adətən bunlar işlənir də, itself işlənir, burada it is olmur, it is onun yəli şalı işlənir, it də cümlənin axırında yox, itself gəldi cümlənin axırında, it cümlənin axırında gəlmir daha çox, onun üçün itself gəldiyinə görə cavab burada götürürük, cavab kimi itself. Götürürüz cavabı. Təkrar edirəm. Himself, herself ona gəlmir. Onlar canlıya aid olur daha çox. A, B olmaz. Burada C, D-də var. It is. It isdən sonra yəli şal gəlir. Sonra it-də cümlənin axırında it yox. Itself gəlir. Ona görə cavabı da itself. Məsələn, Y variantı buraya əlavə eləməmişəm. Y variantı kimi itself-i qoymaq olar. Cavabı itself deyəni.
Sonra altıncı sual. Preposition, preposition yazdım. Burada self yazdım ama iyi bir yok. Preposition sual düşmüştü. Preposition ne soruştu burada? The airport. Arrive'dan sonra at geldi uşaq. Onu biz istiyelim ki. Arrive at olacak. Birinci size. Bu için ne düşünmüştü? Yeni düşüb. At the time. Bu birleşme değil. İkinciye de at olacak. Yani her ikisi at at. Altta bir olacak. Sonra yedinci sual. Uşaqlar 7'de bakırıq. İnci ne? Biz bilirsiniz Sait'in qabağında en gelir, Samit'in qabağında e artikel gelir. Ona göre birinci olacak en, ikinci olacak e artikeli. Üçüncü ise boş olacak. Üçüncü bir şey koymayacak. En, e, bir de üçüncü de heç ne. Boşluk olacak. Üçüncü de. Sonra 8. sual. Passive'in eşçisi. Yani passive kesim eşliği. Eşçisini soruşur. Antonimin de bile diye işte. Kesimin antonimi uğursuz olmaktır. Yani fail uğursuzluk. 8'de fail olacak. 9'da. Is girl the blue dress? Is haber uşaqlar. Haber ise burada ben müptəda lazımdır. Demek who mütləq 2 nötrəcəm ben burada. Sonra burada kime whom kime müptəda kimi işlenə bilməz bu. 4 ümumiyyət bula bilməz. Olacak kızın mavi giyimi haradadır. Bir de who. Müftada kimi who işlenecek. Yani cevap olacak burada 1, 2. When olabilmez. Bir de whom olabilmez. Sonra 10. sualı bakır uşaqlar. Demek ki cümlenin axırında yes dedi var idi. Orada cevap arrive idi. Şimdi düzdür. Tam olarak uşaqlar biri deyip ben bunu tam olarak yazdım ama eybi yok. Yani imtihanda olanlar bildi artık mənə demek istedim. Yes dedi birisi uşaqlar kesmiş zamandadır. Kesmiş zamanda olacak orada arrive it. Variantlarda var idi to arriving, arrives var ama cevap burada yes dediğe göre arrived olacak cevap kesmiş zamanda. Sonra 13, 12. suala bakırıq uşaqlar. Hansı cümlədə hansı cümlələr passive voice-ə çevrilə bilər? Passive voice-ə çevirmək qaydasını bilirsiniz. Amma cümlələr yox təəssüf ki. Sadəcə 12. sualı sual kimi təqdim edirəm. Sonra 13. sual baxırıq. Make up sentence düşmüşdü. Russia is the capital of Russia is. Cavab belə idi burada uşaqlar. Moscow is the capital of Russia. Moskva Rusiyanın paytaxtıdır. Capital of işləsəz uşaqlar capital of-a görə. Mən bir belə deyək söz arzulun artıq biləcəksiniz. Çaşanda isə orada yer verirlər də ağ yer var orada. Yəqin ki ora yazın iki variant arasında qalanda. Artıq imtahana çıxmışsınız, gecdir. Səfranlar üçün deyirəm, ümumi deyirəm, yəni. Elə olanda yazın, inşallah ki 11-ci sistem imtahan verəcəksiniz. Elə olanda yazın, iki variant arasında qalanda. Göz yaddaşında biləcəksiniz ki, burada məsələn A yaxın deyil düzgün cavabı. Məsələn, tutaq ki, C yaxındır. Məsələn, bunu götürə bilərəm mən. Bildiniz necə? Ancaq burada Moskva is the capital of Russia olacaq. Sonra 14-cü suala baxırıq. 14-cü sual yaxşı sualdır. Burada uşaqlar bir şey var onu bilməlidir. Atol məsələsi var uşaqlar. Atol. İndi ona gələcəm yəni. Peter speak English and what about you? İkinci cümlədə isə I speak English at all. İkinci cümlədən oxuyuram. Deyir ki, mən danışa bilirəm ingilisində əsla. Ola bilər uşaqlar bu. Yəni orada inkar olmalıdır. Mən ingilisində əsla danışa bilmirəm. Uşaqlar atol sözünü bilməsə bu cümləni bu suala çətin vuracaq. Çətin vurarsınız yəni. Yəni atol əsla deməkdir. Yəni mən ingilis danışa bilmərəm əsla. İkinciyə can't olmalıdır. İkinciyə can't bilən B-dədir. Can't. Birincinin tərcümə eləməyə ehtiyac yoxdur. Mən danışa bilirəm ingilisindən yəni sənin haqqında. Belə bir cümlə çıxır desən. Yəni ikinci cümləyə can't olacaq, birinci avtomatik can qalır. Təsdiq inkar cavab B variantı. Belə uşaqlar, birazdan yəni ki riyazi suallarımı paylaşacağam. Videonu bəyəndinizsə kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Salam əziz 9-lar, hər vaxtınız xeyir olsun. Bugün nəyə sizlərə bugün keçirilmiş, 17 iyun tarixində keçirilmiş Azərbaycan suallarını təqdim edirəm. İzahlı formada. Əvvəla video çizməmişdən qabaq kanala abunə olun ki, bizə dəstək olasınız. Kanala dəstək olasınız, belə deyək. Çox uzatmadan keçək birinci suala. Deməli, xəbəri sifətli ifadə olunmuş cümləni seçin. Cavab burada bu kitab maraqlıdır. Maraqlıdır. Nə kitab, hansı kitab bu kitab? Maraqlıdır, xəbərdir. Maraqlı özü sifətdir. Yəni, xəbər sifətli ifadə olunub. Bəli, cavab orada oldu. Məsələn, tutaq ki, deyək A variantı. Məsələn, cavab budur da. Sizdə hansı variant veribsə, cavab budur.
Sonra ikinci sual baxın. Nida ilə yaranmış nida cümləsini göstərin. Keçən də bu sual düşmüşdü. Təkrar yenə bu sual düşüb. Orada cavab belə idi ki, əvvəl ah hava necə də gözəldir. Ah nidadır bilirsiniz. Cavab odur. Burada isə sanki 3 nöqtə hey. Cavab isə burada budur. Uşaqların biri mənə demişdi, cümlə tam yadında qalmayıb deyə bu cür yazdıq. Məsələn, belə düşə bilər ki, eşq olsun Azərbaycan ordusuna nida işarəsi. O artıq nida cümləsidir, amma nida ilə yaranmış nida cümləsi deyil. Nida ilə yarananda uşaqlar nida olur cümlənin özündə. Məsələn, ah, sanki və ah, hey və başqa belə deyək də nidanın növləri. Sonra üçüncü sual. Hansı dərəcədə cümlənin sırası pozulmuşdu? Bu ikinci dəfə düşmüşdü, yenə də bu sual düşüb. Yəni bu tip sual ikinci dəfə düşmüşdü. Cavab isə belə idi. Namərdi özümə mən dost eləmişəm. Görürsünüz, cümlədə çatışmamazlıq var. Yəni inversiya baş verib. Söz sırası pozulub. Cavab bu idi. Sonra dördüncü sual baxaq. Hansı bətdə kəsilmək feili düzgün izah olunub? Variant yadında qalmayıb deyə cavabı deyirəm. 21, 34, 2, 1, 3, 4. Sonra beşinci suala baxırıq. Fon təhlil, birinci söz saatsızlıq, ikinci söz lövbər sözü, diaqram verilmişdi. Cavab burada 2, 4, 5-dir. Variant fərq ola bilər. Hansı uşaqda məsələn başqa, məsələn 1, belə deyək, 1, 3, 5 ola bilər. Ya da belə deyək, variantdan asılı olan bir şeydir. Amma bu variant, hansısa variant imişsə, bu variantda cavab 2, 4, 5-dir. Saatsızlıq sözünün tələffüzü bilirsiniz, saatsızlıq olur. Lövbərdə o vövdə vı düşür. Belə yəqin ki, sözlərin tələffüzünü yaxşı bilirsiniz, düzgün bilirsinizsə, yəqin ki, düz vurarsınız. Sonra 6-cı sual keçirik. Görünür, sınaq dəhlizi sualı idi. Görünür, məni utandırmaq üçün deyiləsi sözü kağıza yazmışdın. Görünür, köməkçisi feil olduğu, köməkçisi belə deyin, köməkçinin çıxısı olduğuna görə o təhlil olunmur. Görünür üstündən bir dənə xətt çəkirəm, digərini oxuyuram. Məni utandırmaq üçün deyiləsi sözü kağıza yazmışdın. Yazmışdın, hara, kağıza, nəyi, sözü. Hansı sözü, deyiləsi sözü, nə üçün, məni utandırmaq üçün. Bu da zərfliklə ifadə olunub. Yəni, məni utandırmaq üçün zərflik, deyiləsi təyin, sözü tamamlıq, kağıza tamamlıq, yazmışdın da xəbər. Sonra biz baxırıq 7-ci suala. Əvəzliyin növünü müəyyən edin. İki cümlə var idi, deyir. Birinci özdən başlayırdı, öz təyin əvəzlik bilirsiniz. İkinci bununla başlayırdı. Bu da ki, işarə əvəzliyi. Yəni, cavab olacaq burada təyin və işarə əvəzliyi. Sonra 8-ci sual baxaq. Hansı variantda sifət qoşma ilə ifadə olunub? Cavab burada küsəyənlərdən başlayan, küsəyənlər ilə başlayan cümlə idi cavab. Təbii cümlə yadda qalmayıb deyə burada qeyd etməmişəm. Olsa deyəyim ki, qeyd eləyərdim. Amma cavab budur. Küsəyənlər ilə başlayan cümlədir. Sonra 9-cu sual. Hansı variantda xəbər keçmiş zamandadır? Cavab burada danışırdım sözüdür. Yəni danışmaq, danışırdı. Keçmiş zamandır, danışırdım da, təbii ki, o əlavə qrammatik artırılıb, o əlavə bir şeydir. Amma xəbər keçmiş zamandadır. Cavab budur. Uyğunluğu müəyyən edin, onu sağlar burada. Sən ki bunu bilirdin, arzun budur ki, universitetə qəbul olarsan, indiki vəziyyətdə 3 nöqtə. Cavab. Cavab burada bir olacaq A. Burada ABC aşağıda qeyd edilmiş, baxa bilərsiniz. A ədəd, B bağlayıcı, üst leksiyacısı. Sən ki bunu bilirdin, sən ki ədəd, birə A. Arzun budur ki, budur bağlayıcı 2-yə B. İndiki vəziyyətdə, o da leksik çevirici indiki vəziyyətdə. İndiki, 3 ədədci. Belə uşaqlar, qrammatika suallarını bitirdik. Əgər mən sürətli izah edirəmsə, təbii ki, belə də sürətin azaldı, baxa da bilərsiniz. Birazdan inşallah ki, ingilis suallarını da izah formada inşallah ki, gələcək, kanala yüklənəcək, ona da baxa bilərsiniz. Digər videolardan xəbərdar olmaq üçün kanala abunə olun ki, digər videolardan belə deyək, xəbərdar olun. Sağ olun, salamat qalın. İmtahanlarında, bundan sonraki imtahanda uşaqlara uğurlar arzu edirəm, həm 11-lərə, 9-dan artıq bitdi yəni. 11-lərin imtahanlarında uğurlar arzu edirəm. Sağ olun, salamat qalın. Salam əziz 9-lar, vaxtınız xeyir olsun. Bu günləri sizlərə Azərbaycan ingilis suallarını paylaşdıqdan sonra riyaziyyat suallarını paylaşıram. Sadə sualları paylaşıram. Suallar uşaqların dilinə görə çox çətin düşməyib, asan suallar olub. Birdən başlayın, buradan baxa bilərsiniz. Təbii videonu saxlayıb da baxa bilərsiniz. Burada mən sizə bir-bir suallar belə göstərim burada. Uşaqların dilinə görə belə deyək də, açıq tip suallar nisbətən çətin olub. Amma belə qapalı suallar asan imiş.
Ben bir suallar göstereyim burada. Axıra kadar. Belə uşaqlar. 25, 25'in sual yoxdur. Yəqin yaza bilmiyiblər bura. Belə uşaqlar. Azərbaycan İngiliz Dili Mətni suallarını da paylaşmışam. Var o, belə deyik də, səhifəmdə. Orada baxa bilərsiniz. Sağ olun, sağ ol, salamat qalın. Sabahki imtihanda da, digər şagirdlərə də uğurlar arzu edirəm. İnşallah ki, istədiyiniz nəticəni toplayarsınız. Sağ olun, salamat qalın. İmtihanda uğurlar arzu edirəm. Salamat. Salam əziz 9-lar, hər vaxtınız xeyir olsun. Bugün də sizlərə bugün keçirilən 16 gün tarixində keçirilən buraxış imtihanı suallarının Azərbaycan bölməsinə aid sualları paylaşıram. Düzdür, sualları geniş bir şəkildə paylaşmıram, amma ən azından sualların necə düşmüşdü, onlara aydın xətirəcəyik. Bir də cavablar necə ola bilər, o aydın xətirəcəyik. İnşallah axşam üstü isə ətraflı Azərbaycan sualları olsa, ətraflı şəkildə izahlı formada paylaşacağım. Mən birinci sualda belə deyir ki, bağlayıcısız tabiəsiz mürəkkəb cümlələrini göstərin. Bağlayıcılar da işlənən tabiəsiz mürəkkəb cümlələr var. Amma bağlayıcısı da işlənən tabiəsiz cümlələr var təbii ki. Ümumiyyətlə mürəkkəb cümlə nədir? İki qrammatika əsası, iki və daha artıq daha doğrusu qrammatika əsası olan cümlə mürəkkəb cümlə sayılır. Bağlayıcısı, yəni orada heç bir bağlayıcı olmalıdır ki və digər bağlayıcılar orada iştirak etməli deyil. Cavab onlardan biridir. Sonra 2 də qoşma işləmi cümləni göstərin. Keçən düşmüşdü qoşma, kimi qoşma kimi işlənmişdir. Bu dəfə biz dəyişiblər. Qoşma işləmi cümləni göstərin. Daha asan forması düşüb. Orada məsələn bənzətmə qoşması düşə bilər, məsafə qoşması da düşə bilər. Belə-belə düşə bilər. Sonra sintaktik təhlil sual var burada. Sintaktik təhlil ikinci düşmüşdü. Uşaqlar bəzi qaraşdırmışdılar ki, ikinci növü belə deyək, tərkib bir səs almamışdılar. Yenə o tip ola bilsin ki, yenə düşmüşdü. Həmin sualı belə deyək də nə düşmüşdü sintaktik təhlili? Yorum hissəyə yaza bilərsiniz. Sintaktik təhlil eləyə bilərik. Amma uşaqlar yanında qalmadığına görə mən onu qeyd etməmişəm bura hansı belə deyək cümlə idi deyə. Hansı mədə yer zəfliyi tamamlıq vəzifəsindədir? Bu sual keçən dəfə düşmüşdü. Orada cavab yuxarını yedi. Ya, və yaxud da ki, yuxarıları idi. Cavab, yəni yuxarı zəfdir bilirsiniz morfoloji baxımdan, amma yuxarını artıq yer zəfliyi idi, tamamlıq vəzifəsində işlənmişdi. Yəni bu tip belə suallar və ya bu tip sözlərlə belə deyək də, yer zəfli tamamlıq vəzifəsində işlənə bilər. Yuxarını sözü və yaxud da ki, ondan başqa sözlər zərf kimi zərfdir, morfoloji baxımdan, sintaktik baxımdan cümlədə dəyişib onu tamamlıq vəzifəsində işlətmək olar. Sonra 5-ci hansı variantda mübtədanın əlavəsi işlənmişdi? Keçən bu sual 10 iyun tarixinə düşmüşdü. Düşmüşü belə idi sual ki, deməli Həcər xanım, sonra mənim anam, məsələn belə bu tip yəni. Yenə də başqa formasın 10A Həcər xanım düşməz. Məsələn düşər məsələn Yeganə xanım. Məsələn başqa eyni formadır. Yəni sualların qoyuluşu yenə eynidir. Variant dəyişik ola bilər. Sonra 6-cı sual. Hansı cümlədə ikinci dərəcəli üzv işlənməyib? İkinci dərəcəli üzv bir sansılardır. Təyin tamamlıq səhvlik. Yəni o cümlə işlənməyib, yəni o sadə cümlədir. Da belə deyək, o cümlə mübtəda xəbərdən ibarətdir. Belə deyək. Sonra 7-ci sual. Saylar vahidi Rum rəqəmlərinin hansı səhvdir? Biz bilirik ki, C 100-dür, M 500-dür. Ondan sonra M 1000-dir, D 500-dür. Məsələn, X 10-dur, sonra L 50-dir, məsələn, belə-belə. Bunlar dedim ki, yəni, yazıda salın ki, mən hansını düz vurmuşam, hansını səhv vurmuşam. Yenə deyim, ətraflı tala bilsəm sualları, ətraflı şəkildə izahlı formada paylaşacağım. Amma yenə də ən azından sualları belə bu formada tapışam, izah verməyə çalışıram. Sonra 8-ci sual. Venn diagramı var idi, 2 söz verilmişdi. Fonik təhlil mövzusuna aid idi, səhvləri soruşurdu. Birinci söz saatsızlıq, ikinci növ lövbə. Saatsızlıq sözü. Məsələn, bu hissə qəribə edə bilər ki, mənim saatsızlıq sözü necə olur? Saatsızlığın yerinə qoyuram vaxtsızlıq. Saatsızlıq. Elə təhlil edə bilərsiniz. Fikrinizi dolaşdırmamaq üçün. Sonra lövbər sözü var. Over-də bir siz düşür. Lövbər olur, lövbər olur. Amma təhlillə bağlı səhv fikirlər hansılardır? Düzdür, variantlar yeni yoxdur. Əsas, belə deyirsə, sözün tələfüsün bilməkdir. Hansı qaydalardan düşür, artır, hansı vurğu hara düşür. Hər ikisində vurğu sona düşür. Lövbərdə, o evdə bu düşür. Saatsızlıq
saatsızlık olur. Qırxı olur, saatsızlık. Belə. Sonra burada var frozoloji birleşmeleri seçsin. Son imtihanlarda 10 ilə son 10 ilə sual düşmürdü. Ama frozoloji birleşmelerden sual düşmürdü. Deyilsin ama bu defa düşüb artı. Frozoloji birleşmeleri seçsin. Frozoloji birleşmeleri bilsin dedi yəqin. Demek ihtiyacı yoxdur. Ama variant olsa daha yaxşı olardı. Loti yemekdi. Ondan sonra ürək yanmaqdı və daha vesaire sözlerdi. Prozoloji birleşmeleri adi sözlerden fərqləndirə bilirsiniz yəqin ki. Kim hansı sözləri seçib yorum hissəyə yaza bilər. Sonra bir sual da var idi. Onu sual qeyd etməmişəm. Onu siz belə deyək də, yenə deyim, yorum hissəyə yaza bilərsiniz. Çünki uşaqların biri qarışıqdı, onu tam olaraq başa düşmədim. Desən feillərin şəkillərindən sual düşmüşdü. Feillər şəkillərindən və ya da ki feillər verilmişdi, onunla bağlı səhv fikir. Belə bu tip desən sual idi. Onu tam bilmədiyimə görə, biz qarışıq olduğuna görə qeyd etmədim. Yəni onun sual kimi. Belə uşaqlar, kanala dəstək olmaq üçün kanala abunə ola bilərsiniz. Təbii bizə dəstək olmaq üçün, mənə dəstək olmaq üçün kanala abunə ola bilərsiniz. Plus da axşamı tərəf inşallah, axşam tərəfi Azərbaycan sualların və ingilis sualların inşallah ki izahlı formada paylaşacağım. İngilis izahlı olmaya da bilər. Onun elə suallardan asıldı. Yəni ətraflı suallar olsa ola bilsin ki izahlı paylaşdım. Kanalı izləmədə qalan ki, digər videolardan xəbərdə olasınız. Azərbaycan sualları izahlı inşallah ki, geniş formada olsa gələcək. Daha bilirsəm, belə PDF variantın gələcək. Yaxşı uşaqlar, sağ olun, salamat qalın. 17 iyun imtihanında qalan digər şagirdlər, uğurlar arzu edirəm. İnşallah ki, istədiyiniz nəticəni toplayarsınız. Salamat. Bəzi 9-lar hər vaxtınız xeyir olsun. Bu günləri 16 iyun tarixində keçirilən ingilis suallarına baxacağıq. Deməli, çox uzatmadan keçək birinci suala. Bu iki cümləyə ortaq olan söz önünü seçin deyə. The old man was said the fire. The famous novel was writing the famous writer. Deməli, burada olacaq deməli, qoca kişi əyləşdi tonqalın ətrafında. Tonqal ilə tonqalın içində də olmaz. Beside ətrafında olabilir, bir de by'ın yanında mənası var, ətrafında mənası var. İkinci cümlə oxuya. Məşhur deyir roman yazıldığı məşhur yazısı tərəfindən. Burada beside ola bilməz, beside yanında, ətrafında deməkdir. Ama by olur, by'ın iki mənası var. Bir tərəfindən mənası var, bir de yanında mənası var. Onun yerə cavab burada qalacaq D variantı. B deyə yaxında, ama cavab D qalır. Sonra ikinci suala baxaq. Deməli, düzgün əvəzliyi seçimdir. Deməli, burada baxırıq. Huzdan sonra isim gələr. Üstünlük kimi qalıq burada A ilə D arasında. Kim qaldırdı deyir kvizin sualı. Kimin ideyası bilə deyir seçildi. Huz. Huzdan sonra isim gələr. Kimin oldu? Bir de hu oldu. Kime qaldırdı olmaz. ZD olmaz. Kim qaldırdı bu sualı deyir. Yəni who olacaq. İkinci də who's olacaq. Cavab qalacaq burada A variantı. Sonra 3-də. Variantlar yadımda deyil. Mən heard, read, learn olanı yazmışdım. Qaydasız feillərdir. Write, wrote. Orası heard sözü var. Düzdür. Keçəndə yazılmışdı bura. Belə. Bu tip suallar düşür. Keçən həddə düşmüşdü. Bu write, wrote məsələsiz keçən həddə düşmüşdü. Bu da həddə düşüb. Sonra dördüncü sual keçək burada deyir. Deyir, is the poem in two days? The poem in two days. Deməli, mən tərcümə etdim poemanı 2 gün içində. Mən tərcümə edəcəm poemanı 2 gün içində. Will translate. Burada azaq azaq kimi olacaq da. Cavab qazaq burada Y variantı. Sonra 5-ə baxaq. 5-də sualın belə deyək, forması yazılmayıb, amma ki burada belə deyək də variantlar da işləmək olar. A isə or olmaz, B getdi. Olsa and olmaz, belə bir şey yoxdur. Na isə or olmaz, na isə nor olar, bu da olmaz. A isə nor yox, A isə or olar. Amma olsa and burada istisna kimi götürmək olar, daha doğrusu götürmək olmaz. Yəni olsa and da olmaz. Cavab burada qalacaq, yəni A, both and cavabı A variantı. Təkrar deyirəm. B-də ayza or olmaz. C-də also and olmaz. D-də nayza or yox, nayza nor olar. Y-də də ayza nor yox, ayza or olar. Cavab qalır burada nə? A variantı. Sonra 6-ya baxaq.
variantlarla uyğunlaşdırmaq idi. Uşaqlar bunu biri yazıb belə. Yəni ki, definition düşmüşdü. Məsələn, biri A, 2-yə belə düşürə suallar. O tip suallardan biridir. Beach and area of sand at sea or oceans. Ocean daha doğrusu. Meclis burada. Davam edilmiş burada nə var? Variantlarla uyğunlaşdırma var. Yəni ki, definition, bayaq dediyim kimi. Aya baxırıq, beach and area of sand at sea or ocean. Deməli, deyək ki, çimərlik ərazisi, qum, dəniz və okean. Yəni ki, burada biri olacaq burada, deməli burada olacaq. Burada verməyib uşaqlar həmin hissəni. Uşaqlardan bura yazmayıblar, mənə verməyiblər. Amma ki, o bir variant gedir orada, o da verilməyib. Mən ikincini oxuyum. Siz təxmini bildiniz yəqin nədən söhbət gedir. Band a small group of musicians who play. Deyək ki, balaca qrup musiqiçilər kim ki çalırlar. Yəni ki, iki olacaq burada A. Yəni necə olacaq? Məşhur musiqi birlikdəliyi. Bildiniz nə? Together birlikdədir, musiqidir, populyarda məşhurdur. Məşhur musiqi birlikdəliyi. Yəni burada qruplardan söhbət gedir. 2 A olacaq. Biri isə burada 3-də verib B an insect of wing. Yəni ki, burada qanad, həşəratın qanadı bir arıdır. Arı həşəratının qanadı. Burada hansı cümlə ilə bağlıymış yəqin. Burada tam olaraq yəqin uşaqlar yerləşdirə bilmirlər. Ona görə də 6 vez yarımçıq qaldı. 7-yə keçək. The children are going to watch interesting film on Sunday. Deməli, mən orada ən variantı seçdim. Yadımda belə qalmışdı. Hə, deməli, Sunday-dən uşaqlar 10 gəlir də orada. Sandi. Yəni, ora bir şey qoymamaqdır olar. Amma birincisi də ən olacaq. Ən, bir də ki, boşluq. Mən dizi zabı olacaq. Onsuz Sandi qamanda 10 gəlib də, yəni orada. Sonra 8-ci sual. Compound noun var idi, mürəkkəb isimlər. Keçən də bu sual düşmüşdü. Düz uşaqlar variantları demiblər, mən qeyd eləyə bilməmişəm ona görə. Amma keçən də bu suallardan düşmüşdü. Yenə də həmin suallardan düşüb demək olar ki, compound nouns düşmüşdü, keçən də düşmüşdü. Aktiv compound nounlar var, onlara baxa bilərsiniz. Yəni, elə bir çətin suallar deyil. Ya da ki, belə deyək, ingilis dilində üzrə çəkilçilər var, tion var, shift var, onları əzbərləyin. Onları atandan sonra avtomatik cavablar qalır, mürəkkəb isimlər. Sonra 9-cu sual, directive nouns, düzəltmə isimlər, bu da hələ düşüb. Tionla düzələnlərdir, shiftlə düzələnlərdir, onlar düzəltmədir, bilirsiniz. Tionla ötürürəm, biri, iki də yoxdur, baxıram, suitcase. Məsələn, bu suitcase 8-ci sual, 2-ci, 8-ci suala gedə bilərəm, mürəkkəb isim kimi. Irregular, qaydasız, burada bir şey, pollution, çirklənmədir, tion var orada. Tionlardan girirəm, şəkilçilərdən, cavab 1-3. Belə. Sonra uşaqlar 10-cu sualı baxırıq. Make up a sentence. Make up a sentence biz sizinlə deyən cümlə qurmaq lazımdır burada. Altdan başlayırıq. Müxtəlif insanlar. Different people. Müxtəlif insanlar. Of New York. New York'da yataqdan qalxır. Make up qalxır. Daha doğrusu xeyr. Uşaqlar elə deyil. Baş bu formadadır. Onu düzəliş eləyək. Deməli 6. Müxtəlif insanlar. Sonra 5-7 New York'da make-up. Yəni burada belə deyir ki, müxtəlif insanlar New York'da qalxır make-up düzəltmək qalxır, yəni düzəltmək də mənası make-up. Make-up düzəltmək mənası da make-up düzəltməkdir, make-up. Düzəldir the population əhali national millidir, nationalist millətlərdir. Düzəlir, population əhali, belə deyək də, milliləri, national millidir, national millətlər bu mənada. Düz tam olaraq biraz qarışıq oldu, amma bu mənaya gəlir yəni. Cavab da burada 6, 4, 5, 7, 2, 3, 1-dir. Belə uşaqlar, düz 10 sual biraz qarışıq oldu, amma yəni başa düşdü. Yaxşı oğla, sağ olun, salamat qalın. Rezə sualları olsa da, rezə suallarına başlayacağım. Salamat.